85. Bir lisansı da birinci üç ümumi sınav üçte. Bel 85. 85. Tamam. 84. 82 mi? Aha. Oh, yaxşı. 82'de başlayayım. 82'de deyik, o he was the leader of the group. O grupun lideridir. Tanınır, hamıya bilinir ya da neyine göre tüm dünyada tanınır. For it is crimes. Cinayetlerine göre bütün dünyada nedir? Tanınır. Yani bu sualı ne izah edelim? Birincisi təyin müdahil cümlesine bağlı bir sualdır. Bakıyorum boşluktan sonra ne işleniyor? Xəbər işleniyor. Boşluktan sonra xəbər işleniyor. Boşluktan sonra xəbər gəlibsə, birinci bak, Evet. beni silirəm, veyəni silirəm. Çünkü bunlardan sonra xəbər gəlibsə. O da niye işlenmez? Yani herhalde bilmeyen varsa eğer çok ayıp bir şeydir. Yani söz sırası müptadi haber tamamlı zehli değil. Yani burada when veya da zehliğin sualları değil. Bunu karşı getiren de özlerine sonra ne işlenir? Yani zehliği buradan taşı silir ha. Yani when'i karşı getirir. Özlerine sonra ne işlenir? Müptadi haber işlenir. Mantık çok sade, basit bir mantık var. Yani burada when'den veya'dan sonra haber işlenmez. Müptadi haber işlenmez. Sonra who's'dan sonra ne işlenmeldi? Yani isim işlenmeldi ama burada isim yoktu. Was orada haberdi, yanlıştı. Who ile which var ya tekrar. Ve burada çok teessüf ki çok talebe birbaşa tercümeye gidiyorlar. De hiç o grubun lideri diye. Yani Çimçi tanınır bütün dünyada öz cinayetlerini. Lakin ben burada who yazabilirim. Yani elde de problem değil. Götürüm taşıyla who yazak bura. Who yazsam problem yani burada itiz söhbətində yaranır ki. It is yok burada his olmalıydı. Değil niye? Çünkü deyici, o grupun lideriydi. Kim ki tanınır bütün dünyada his crimes olardı. Öz cinayetlerine göre tanınır. Yani burada eğer he'ni təyin edirsense bütün dünyada öz cinayetlerine göre tanınır deyirsense his crimes olmalıydı. Yani his olmadığı için yanlıştı. Yani o zaman it is yazıpsa it is neyi gösterir? Cansızları gösterir. Onda yəqin ki variant olarak burada ne variant olacak? Which variant olacak ki? Deyici, o grupun lideridir. Burada grup sözünü açıqlamışıq. Hansı grupun lideridir? Bak, o grupun lideridir. Hansı grupun lideridir? Hansı ki tanınır bütün dünyada? It is crimes. Öz cinayetlerine göre tanınır. Müəllim, bu cümle məntiqlidir ki, cansız bir şey necə öz cinayətləri tanına bilər? Niye tanınmaz ki? Yani grup X adlı bir gruptu. ABS adlı bir gruptu. Böyle rehberin zaten tanımırsan da ama biraz slogan olarak özlerine grup yaradılar. Ama cinayetlerine göre tanırsın. Bütün dünyada tanınırlar. Ya axtarışdadılar. Niye cinayetkarlar birliği ya da dəstəsi olmur? Yani bir yere yığırlar, bir grup, bir dəstə formalaşdıra bilmirlər ki. Formalaşdırırlar da. Niye? Onlar niye mümkündür yani. Adi məntiqlə de, yani normal bir şey diye olabilir. Aydın yazıyor. Aydın. Yani hatta dünyada analoglarda olmamış olmaz mesela. Mesela axtarışı versek, eminim ki çıxa bilər. Mesela yazar bura groups. Mesela famous groups. Bak cinayetlerine göre meşhur gruplar dünyada hatta milyarlarla gelirler var. Su garibe adlar çıktı da bir de ben de görürüm. Kamaro, nem Yamakuchi, nem nesi garibe adlar çıktı. Bir cinayet gruplarıdır. Özleri nesi formalaştırırlar. Türkçe deyil, çete. Yaxşı. Neyse, devam edeyim. 84, 85. 84, 85. Tamam, 84, 85. 84'te sual cümlesi diyeyim. Deyir ki, burada altına xətt çəkilmişə sual verin. Geçməmiş, ama belə keçməsək bile tapmaq olar. Asan bir şeydir. Deyir ki, onlar dəvət etdilər bütün iştirakçıları. By the end of last month, sonuncu ayın sonuna qədər. Yani öten ayın sonuna kadar bütün yarışmacıları davet etmiştiler.
altında xətt çəkilmişə deyək sual verir. Nə vaxta qədər dəvət edilmişlər? Burada nə vaxta qədər baya görə, bax baya görə tuta bilərdin. By what time? Nə vaxta qədər onlar dəvət edilmişlər? Bitmiş zaman olur ki, had, what time bir yaxud dedik. What time, əslində yəni biz bunu keçməşik. Keçəndə deyəcək, what time-dan sonra hə, indiki bitmiş zaman işlənməz. Amma burada by what time ayrı şeydir. Yəni what time-la by what time-ı qarışdırmayın. By what time, by ilə hansı zamanla işlənir? Keçmiş bitmişinə gələcək bitmiş işlənmirdi by olan yerdə. Yəni by, by olmasaydı doğru idi bu. Yəni yenə doğru idi. Çünki what time-dan sonra ancaq indiki bitmiş zaman işlənir. Bu venə də aiddir bu. Hə, venə də aiddir. Yəni venlə what time-dan sonra sual sözü kimi ya da tamamlıq budaq cümləsində yalnız indiki bitmiş zaman işlənə bilməz. Yalnız indiki bitmiş zaman işlənə bilməz. Burada da yəni sadə by what time-dan sual verəcəksən. Sual variantində. Burada had invited-də had köməkçi feilində had nə edəcək? Qarşı keçəcək bir zənə. Da hansı variantda var? Had-dən qarşı yazıcı. Doğru cavab nə olacaq? D variantı. A variantı olmadı. A variantı since when-dir. Yəni burada since-in sual verməyibsən ki, since when nə vaxtdan bəri deməkdir. Əgər burada zaman zərfi since olsaydı, since-dən olsaydı, ona sual verirdin. Sən burada konkret by-a sual verirsən. Sən elə by what time-dan sual verirsən. Yaxşı, bu ayrıca sual dərsinin bir mövzusudur, amma belə sadə, rahat düşün. Yəni kənar şeylər düşün. 85-ə də baxırdı. Söz önədir dizi, amma 85 hər sözü. De Vincent get up birisi də durmaq deməkdir. Vincent de ayağa qalxdı. Down sübh çağı deməkdir. Break də sübh çağı pozulan vaxtı, yəni qırılan vaxtı. Və nə elədi? Getdi 10 mile run. 10 milli qaçışa getdi. Yəni ingiliscə belə for olacaq. I saw it sefer. Məsələn şey var, go for a walk demirsiniz. I saw. Go for a walk, gəzinti üçün getmək. Orada walk olmasın, run olsun. Yəni qaçış üçün getmək. Orada 10 mile-də orada nədir? Qaçışın məsafəsini göstərir. Orada for olacaq. Bəli, haqlısan, for olacaq. Onu da ayrıca dərs olaraq keçəcəyik. Burada for-dur. Yəni indi burada for olmayan variantlar silsəm, ya ad ya da dedi. Burada da with yox, at olmalıdır variant olaraq. Əti keçəndə belə bir şey deyəcəyik ki, günün hissələri ilə ət işlənməlidir. Burada da süb çağı günün hissələrindən biridir. Necə at night deyirsiniz? Məsələn, adi bir şey deyim. At night, at midnight demirsiniz. Yəni, burada down da süb çağı demək deyil. O da yəni günün bir hissəsi olduğu üçün ətlə işlənilir. Vincent süb çağı qırılan vaxtı, yəni pozulan vaxtı oyandı və 10 millik qaçışa nəyinədir, getdi. Bəli, 87-dir, baxarız. 87. 87. Məsələn, bu axı... Bir söz deyə bilərəm. De. Burada nə olsun, nə olur, çünki həd bitmişə görə. Amma o birisi variantlar tərcümə ilə uyğun gəlmir, yəni gedir də. Hə, gözə deyim onu. Birincisi, birincisi, həd teykim... Birincisi, had taken, burada hansı keçmiş bir zamandır, fayətdə keçmiş sadə zaman, doğru mu? Hə, burada məntiq nədir? Bax, əgər ki, keçmiş sadə görərsinizsə, orada 3 dənə, daha doğrusu 4 dənə bağlayıcıdan birinə müraciət etməz. Hansı bağlayıcılardır? Bax, hardly when, hardly. Sonra barely when, sonra növbəti... Scarcely when. Bir də nə idi? No sooner than. Bunları bilməyiniz yaxşı bir şeydir. Çünki axırıncı sınavda da buna yolun sual, 2 dənə sual var idi hətta. Yaxşı. Bu bağlayıcıya müraciət etməlisiniz. Burada da doğru cavab, bəli, C variantıdır. Yəni, bunu tapma yolu budur. Hətta cümləni tərcümə də edeyim, sonra o digər variantlara baxacaq. Deyir ki, yeni müdür, zavodun rəhbərliyini təzəcə ələ almışdı ki, o köhnə işçilərin yarısını işdən azad etdi. Doğru cavab isə. Boşu qaldı, indi gəldi, digər variantı. Nice when, belə bir bağlayıcı yoxdur. Nice nor olar. Sonra başqa. Such that not only, digərləri var. Hə, digərləri var. Birincisi, whether or, ya ya da deməkdir. Not only, but also, nəinki həmçinin deməkdir.
A variantında whether or ya da deməkdir. Həmcis üzvləri bir-birinə bağlayır. Eyni zamanda not only but olsa da yine həmcis üzvləri bir-birinə bağlayır. Nəinki həmcin. Məsələn, nəinki həmcin. Onu deyirəm, nəinki dərslərini oxudu, həmcinin qaydaları da təkrar etdiyi. Onda həmcis üzvü bağlayırsə, həmcis xəbərləri də bağlayır demək ki, həmcis xəbərləri də eyni zamanda işlənməlidir. Yəni, həmcis üzvdürsə, yəni hər iki tərəfdəki xəbərlər də eyni zamanda işlənməlidir. Nəinki həmcis. Başa düşdüm. Burada, burada had taken keçmiş, bitmiş zaman, fight bitmiş sadə zaman, uzlaşma yoxdur. Whether orada ya ya da deməkdir. Ya ya da yenə həmcis üzvləri bir bağlayır. Yəni, hər iki tərəf eyni zamanda işlənməlidir. İşlənmədiyi üçün yanlışdır. Sat sətdə belə işlənməsi yoxdur sözümüzü. Yəni, cümlənin əvvəlinə gəlsin, inversiya olsun. Sat sət elə ki deməkdir, cümlənin ortasında işlənsin, nəticə bağlayıcısı kimi işlənir. Mənim not only but also cümləni inkara çevirmir, deyilə. Yox, çevirmir, çevirmir. Nəinki həmçinin deməkdir. Nəinki həmçinin deməkdir. Məsələn, deyəm ki, o nəinki dərslərin oxudu. Həmçinin qaydaları da təşkil etdi. Cümləni inkara çevirmir. Yəni, ona görə... Bir de 97. sual baxarız. Mənim özür istəyirəm. 87. sual hansı mövzunu alaqadardır? Hansı mövzunu sualdır? 87. sual zamanlardan bağlı bir sualdır. Zamanlarda keçmiş, bitmişi keçəndə bu hissəni demişdir. Bu qırmızı yazdığım hissəni xüsusilə hətta yəni, iki dəfə vurgulamışdım. Dərsin birində də vurgulamışdım. Sonra ikinci dərsdə də xüsusilə vurguladım. Uzlaşma dərsində də vurgulamışdım ki, əgər siz keçmiş, bitmiş və ikinci nə keçmiş sadə zaman görərsinizsə, bu bağlayıcılardan biri olacaq. Doğru cavab, yaxşı mı? Demişdim, hətta də yazdırmışdım da o hissələri. Tamam, növbəti 80 neçə baxaq? 97. 97-yə qədər var. Tamam, 97 var. 97-də passive voice-dur. Yəni bunu da keçməmişik, amma deyək ki, passive voice-dakı cümləni seçin. Keçməsə belə rahatlığına tapa bilərik. Bu avariantdə nə olmadı? Onu başa düşmədim. Biz nə etmək lazımdır? Burada cümlələri şeyə nəqli sıraya çevirmək lazımdır ki, görə biləsiniz. Burada deyir ki, namizədlər, invited to the meeting, izasa dəvət edilmiş namizədlər, were your guests, sənin qonaqlarındır. Yəni, mən burada were-ü bura aid eləsəm, were invited eləsəm, tutaq ki, sən dedin ki, namizədlər were invited, dəvət edildilər, izasa sənin qonaqlarındır. Bunda sənin qonaqlarının hissəsi havada qalır da. Gətirəm, were-ü buradan yazıram, deyirəm ki, namizədlər dəvət edildilər, izasa sənin qonaqlarındır. Burada sənin qonaqların hissəsi bu hissə yoxdur, havada qalır. Onda mən məcburam ki, onda were-ü nəyə aid edeyim, buraya aid edeyim. Gətirim, were your guest deyim. Deyirəm ki, və burada invited feili sifət kimi işlədim. Yəni, tək başına feili sifət kimi işlədim. İclasa dəvət edilmiş namizədlər were your guest. Sənin qonaqlarındır. İclasa dəvət edilmiş namizədlər were your guest. Sənin qonaqlarındır. İstəyirsən, yazın bunu da. Mən bildim, mən başa düşdüm. Hə, tamam. O bilər yəqin aydındır, hə? Bəli, bəli, bəli. Ayəsə, burada, burada gətirib, bax, burada yazacaqsan. Hə, heç nə. Başqa? Bir də dördüncü də, ümumi sınaq dördü də. Bir, yəni, 83-ə baxarız. 83. Və 83 icbarına önəm bağlı sualdır. Bax, bu burada D variantı niyə olmur? Onu bilən bilmədim. D variantı? Bəli, bəli. Burada Tony made black shoes to sell them olmalıdır. Tony deyə qara ayaqqabıları düzəldir. Düzəltmək mənasına görə. Hə, düzəldir. Nə üçün? To sell them, onları satmaq üçün. Yəni, make-dən sonra ancaq məcbur etmək mənasında sadə tanınışdır, deyə bilərdik. Burada qara ayaqqabıları məcbur edir deyə bilməzsən. Ancaq indi qara ayaqqabıları düzəldir. Nə üçün? To sell them, onları satmaq üçün. Make-dən sonra cansız tamamlıq gəlib və əgər mənası düzəltmək, qurmaq mənasında işlənərsə, o halda özündən sonra tool məsələyə gələ bilir. 86 idi. 86? Bəli. Məllim, 83-də o biri variantların səhvlərin deyərdiniz də. Tamam deyim, problem yoxdur. Bir dəqiqə. Bir dəqiqə. Tak, onda bir dənə bura baxın. İzbar növün qaydası bir daha təşkil etsə. Bax, have deyil.
getdi. Bu feillərdən sonra something işlənərsə, nə olurdu? Verbs işlənirdi. Amma have-dən sonra somebody varsa, şəxs varsa, nə işlənirdi? Verb 1. Getdən sonra şəxs varsa, nə işlənirdi? Bu verb 1 işlənirdi. Yəni, bu qaydanı əzbər bilmirsinizsə, yəni, demək, sıxıntı böyükdür. Yəni, bunları mütləq şəkildə öyrənmək lazımdır. Və yazaraq öyrənmək lazımdır. Və baxıram burada have-dən sonra his bike. Bike nədir? Something-dir. Yəni, something yəni nədir? Əşyadır. Yəni, something varsa verb işlənməlidir. Onda cleans yox burada nə olmalı idi əslində? Clean it olmalı idi. Dek velisbetini ayda bir dəfə nədir? Təmizlətdirir. Clean it olardı. Sonra bax, C variantı has-dən sonra baxıram ki, evot saat gəlib. Saat nədir? Something-dir. Yerə nə işlənməlidir? Verb işlənməlidir. Onda burada yenə to mend yox, nə olsaydı düzgün olardı. Mended olsaydı düzgün olardı, yanlışdı. Sonra burada B variantı get-dən sonra baxıram ki, nə işlənib? Somebody, şəxs işlənib. Get-dən sonra şəxs işlənib və get-dən sonra da şəxs işlənəndə nə işlənməlidir? To üstə gəl, məsdər işlənməlidir. Nə olmadı burada? To share olmalıdır. To share olmalıdır. Doğru cavab nə variantı qalır? A variantı qalır ki, have-dən sonra baxıram burada şəxs gəlib və fiil have-dən sonra da şəxs olanda nə işlənməlidir? Sadə məsdər nədir? İşlənməlidir. İşlənimi işlənim. Doğru cavab nə variantıdır? A variantıdır. A variantı. 86. Aydın diyorsa yok bu. Yaxşı. Aydın mənim. 80 neçəyə baxım? 6. 86. 86. 86 da yeni keçmədiyiniz bir şeydir. Restaurant diye de sual verim. C variantı niyə olmur ki? Həvlə sual verilibsə, həvlə olmalı deyildi. Yox, Vinci belə deyim. Qayda bunu keçməm. Keçində belə bir şey deyəcək ki, indiki bitmiş zamanda zaman zərfinə for-la since-dən başqa digər zaman zərflərinə sualı sən ben-lə verərsən. For-la since-dən başqa digər zaman zərflərinə sualı when-lə verərsən. Və burada da how long variantların silirəm getdi. For və since-dən başqa digər zaman zərflərinə sualı when-lə. Aydındır qalanı. 3 dənə variant qalır. Prosta burada when-dən sonra indiki bitmiş zaman işlənmədiyi üçün onda A variantında götürmürsən. Zamanı məcbursan keçmiş saadiyə çevirəsən. Hə, keçmiş saadiyədə çevirdiyin variant B-də, D-dədir. Prosta burada B variantında did-lə sual verəndə ID nə olur? Düşür də. Did, they, pass olur. Doğru cavab bəli, D variant. Növbətim. 89. 89 müəllim. 89, tamam. 89-da deyir ki, kabinet. Sonra dağında oxuyuram ki, hansı kabinet? You are standing in now. Sən hal-hazırda dayandığın kabinet. Əslində, məntiqlə düşünürsən, sən harada dayanırsan? In the kabinet. Kabinetin harasında, içində dayanırsan, doğru mu? Və burada elə bir kabinet sözünü siliblər, keçirdiblər, qarşı keçirdiblər. Yaxşı mı? Kabinet sözünü silib, qarşı keçirdiblər. Yəni, kabinet sözünə nə deyərəm? Which deyərəm, ya z deyərəm, ya da nə deyərəm? Boşluq deyərəm. Yaxşı mı? Boşluq deyərəm. Hə. Yəni, burada elə bir you are standing in the cabinet. Burada cabinet sözü nə iləmişik? Silmişik. Nə görə V olun burada elə? Hə, əlbəttə V olunmaz yəni. Elə orada bir dənə kabinet sözü silinib yabana keçin. Kabinet də cansı olucu. V, Z, boşluq variantlarından biri olur. İndi gəlim ikinci cümləyə təhlilim. İkinci cümlə deyir ki, Maya, bələdiyyə sədri, used to sign agreements and contracts, müqavilə və kontraktları imzalayardı. Bələdiyyə sədri müqavilə və kontraktları imzalayardı. Sual verim, harada? Kabinetin içində. Bəli, necə deyərəm? In the cabinet. Kabinetin içində. Kabinetin içində. Yəni, əslində baxıram ki, indi cümlədə nə eməksi idi bu halda? In the cabinet hissəsi nə eməksi idi? Onda mən bunu silib qarşıya keçirsəm, nə deyərəm buna? Təbii ki, in which, hansını ki içində imzalayardı. Ya da bir də nə deyə bilərəm? Və deyərəm, haradakı nədir? İmzalayardı. Onda da demək mümkün var etdə. Birinci tərəfə which set boşluq hamısı ola bilər. İkinci tərəfə in which yana nə deyərəm? V deyərəm. Doğru versiya isə qalır nə? D variantı.
Aydın diyorsa yok. Aydın demem. Tamam, geçelim. Başka? Mende bitti sualı. Çok sağ olun. Buyurun, hoş bulduk. Benim dışarıda başka tip testlerden işleyeceğim. Bəli, başka tip suallardan işleyeceğim. Bir de xüsusilə qaydalara müstəqil fikir vermək lazımdır. Testlərdə hamı bilən dəftər tutur, bütün nə vacib qayda varsa hamısını yazırsınız. Yəni testlərdə bütün qaydaları əzbərləmək lazımdır. Nəyi var əzbərləmək lazımdır. Dayandırım.